Allah the Almighty. Allahu Allah. Gözəl, bərəkətli və xeyirli ayın, yəni 11 ayın sultanı Ramazan ayının son günü. Yalnız İslam ümmətinin keçirdiyi bayram, şənləndiyi və sevindiyi mövsüm nəhayət yetişdi. Bayramı necə keçirməli? Ramazanın hökmləri və ədəbləri hansılardır? 19 avqust saat 10:00-da elimizin kanalında bayram sovqatı yaşanacaq. Başlanğıc plus verilişində Ayşənin təqdimatında bayram özəlliklərindən bəhs olunacaq.